dilimizin saflığının qorunmasında xüsusi xidmətləri olan böyük şair, yazıcı və dramaturq Cəfər Cabbarlının bu il 125 illiyi tamam olur. Bu münasibətlə ədəbin adını daşıyan Respublika Gənclər Kitabxanasında Cəfər Cabbarlının seçilmiş əsərləri və Cəfər Cabbarlı 125 Böyük Sənət Fədaisi kitablarının təqdimat mərasimi keçirilib. Burada çox maraqlı faktlarla siz üzləşəcəksiniz. Cəfər Cabbarlının Sovet dövründə bir sıra qaranlıq həyatının, yaradıcılığının bir sıra qaranlıq məqamları da həmin kitabda oxucularımıza təqdim olunacaq. Eyni zamanda seçilmiş əsərlərində Cəfər Cabbarlının həm bir neçə dram əsəri və bir sıra hekayələrini biz çalışmışıq ki, oxucularımıza təqdim eləyək. O kitablarından biri, yəni seçilmiş əsərləri, xüsusilə Cəfər Cabbarlının 17-ci ildə yazdığı və hətta 1917-ci ildə tamaşaya qoyulan Ulduz Ədirnə Fəti əsərləridir ki, hesab edirəm ki, gənclər üçün bu əsər çox maraqlıdır. Həmin dövrdə nəşriyyatların çoxu müəllifin Ulduz əsərini çap etdirməyə ehtiyatlanırdı. Çünki əsərdə türkçülük, xalqı mübarizliyə səsləyən məqamlar var. Piyes ilk dəfə 1989-cu ildə Ulduz jurnalında çap olunub. Onun 13 yaşında qələmə aldığı Kazım bəy romanı bugünə qədər çap olunmayıb. Onun müəyyən bir hissəni ərəb qrafikasından müasir əlifbəyə çevirmişəm. Hesab edirəm ki, yaxın zamanlarda o əsər də oxucularımız üçün son dərəcə maraqlı və diqqət cəlb edən bir iş olacaqdır. Cabbarlının mübarizəsi istiqlal arzusu yaradıcılığında örtülü şəkildə əksini tapıb. Ədibin hələ də işıq üzü görməyən əsərləri var. Müasir dövrdə ədibin külliyyatının arxivlərdən çıxarılması və yenidən tədqiq olunması üçün belə görüşlər, elmi konfranslar gözəl imkanlar yaradır. Məmmədli İmir Əziz Mirəlioğlu, Rəşidə Zülfüqarova, Mədəniyyət Xəbərləri.